Hər səhər pəncərənizdən açılan dəniz mənzərəsi ilə günə başlamaq istəyirsinizmi? Səhərin səs küyündən uzaq, amma mərkəzə bir addımlıq məsafədə ideal bir ev axtaranlar, məhz bu təklif sizin üçündür. Neftçilər metrosunun və icra hakimiyyətinin tam yanında 13 mərtəbəli binanın 11-ci mərtəbəsində sizi xəyalınızdakı mənzil gözləyir. Burası sadəcə bir ev deyil, burası sizin yeni hekayənizin başlanğıcı olan bir məkandır. Qanuni 3 otaqdan ibarət olan bu geniş və işıqlı mənzil hər ailənin rahatlığı üçün düşünülüb. Və əlbəttə ki, bu evin döyünən ürəyi 2 dənə eyvanının olmağıdır. Burada açılan möhtəşəm dəniz mənzərəsi sizə hər gün dinclik və xoşbəxtlik bəxş edəcək. Bu sadəcə görüntü deyil, hər gün yaşayacağınız bir özəllikdir. Mənzil tam mülkiyyətdir, sənədi kupçadır, rahatlığınız və güvənliyiniz üçün hər şey qaydasındadır. Bu fürsəti əldən verməyin. Xəyalınızdakı evə sahib olmaq üçün elə indicə mənimlə əlaqə saxlayın. Bu evin qiymətini və ətraflı əlavə məlumat almaq istəyirsinizsə, səhifəmizdə nömrə var, əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər. Videonu bəyənərək kəşfiyyata salmağı da unutmayaq. Mənzil axtaran tanışlarınız varsa, bu videonu ona göndərə bilərsiniz. Minnətdaram.